Hər kəsə salam, gəlin yeni kitabımızdan tanış olaq. Yeni kitabımız 440 səhifədir və 2 hissədən ibarətdir. Qrammatikaya aid 1001 sual-cavab, onların nümunələri və tərcümələri və 7000 söz. Əslində, vitamin deposu kimi o da qrammatika və lüğətdən ibarətdir. Sadəcə fərqi ondan ibarətdir ki, burada qrammatika sual-cavab şəklindədir, lüğət isə səsli formadadır. Lüğəti qulaq asmaq üçün, deməli, telefonun kamerasını yaxınlaşdırırıq. Burada gördüyünüz QR koda. Və birbaşa keçid edirik YouTube-a. A few, biraz, bir neçə. A little. Biraz, bir balaca. A lot of, çoxlu. A number of, bir sıra. A piece of, bir parça. Abandon, tərk etmək, atmaq. Abbey, manastır kilsəsi, abbatlıq. Ability, bacarıq, qabiliyyət. Able, qadir, bacaran, bacarıqlı. Able-bodied, sağlam. Gördüyünüz kimi kitabın ikinci hissəsi səsli lüğətdən ibarətdir. 108 bölmə şəklindədir və hər bölmə 70 sözdən ibarətdir. Bura daxildir həm məktəb dərsliklərinin sözləri, həm də topluluğun sözləri. Yəni, abituriyentlər üçün lazım olan bütün sözlər burada var. Birinci hissə isə sual-cavabdır, qrammatikadır. Və ən zəif şagird belə sual-cavab şəklində qrammatikanı rahat qavrayacaq. Kitabla bağlı nəsə sualınız varsa, rəy bölməsinə yaza bilərsiniz.